Salam əziz şagirdlər, abituriyentlər və müəllimlər. Kanalımızın növbəti videosu Nizami Gəncəvinin Yaralı Uşağın Dastan əsəridir. Başlamazdan əvvəl kanala abunə olsanız, videoları bəyənsəniz, sevinərəm və bu cür videoların davamı olar. Azadə büyümüşlər cərgəsindən bir uşaq, 2-3 həmyaşı ilə çölə çıxdı keyfi çağ. Elə ki yola düşdü bu uşaq birdən-birə. Yüyürərkən ayağı sürüşdü dəydi yerə, elə bərk yıxıldı ki, sındı birdən ayağı, qırılmışdı çox yaman varlığının dayağı. Uşağın yaşıtları baxdılar bundan qəmə, hey çarə axtardılar bu qəmə bu matəmə. Onu sevən bir uşaq dedi, çarə var, gerçək, gəlin onu quyunun lap dibində gizlədək. Ta ki bir gündüz kimi olmasın aşkar bu sir, atasından xəcalət çəkmək yaxşı deyildir. Oradakı uşaqlardan uzaq görən bir nəfər, şikəst olmuş uşağın düşməni idi müxtəsər. Bu halı ölçdü biçdi, sonra düşündü biraz. Öz-özünə dedi ki, bu sir gizlində qalmaz. Mən ki həmin uşağın bir düşməniyəm demək, bu işi eşidənlər yəqin məndən biləcək. Uşağın atasına gedib tez verdi xəbər, o da gəlib oğluna çarə gördü bir təhər. Hər kimdə ki vardısa ağıllılık cövhəri, o bacarır hər işi, parlar onun gövhəri. Fələklərin bəndini açar ancaq o qoçaq ki, basa bilsin onun başına bir gün ayaq. Fələyin aç oxuna göz yuman gündən bəri, Nizaminin işləri keçmişdir fələkləri. Əsərin təhlili. Əsər epik növdə hekayə janrında, məsnəv formasında yazılıb. Əruz vəznindədir. Hadisələrin təsvirində təhkik üsulundan istifadə olunub. Əsərin şeir vahidi beytdir. Bu əsər Sirlər Xəzinəsi poemasına daxildir. Əsərin vahid süjet xətti var. Bu əsər mənzum hekayə hesab olunur. Uşağın yaralanmasında dostlarının günahı olmur. Uşaq özü sürüşüb yıxılır və ayağı sınır. Deməli, ağıllı insan üçün ən gözəl, ağıl insan üçün ən gözəl ziynətdir fikri əsərin ideyası ilə səsləşir. Nizami Gəncəviyə görə insanlar ağılsız dost ilə ağıllı düşməni fərqləndirməyi bacarmalıdırlar. Yəni, əsərdə çatdırmaq istənilən fikir budur. Əsərin sonu yaralı uşağın atasının övladına çarə etməsi ilə yekunlaşır. Bu əsərdə yaralı uşağın dostu sınaqdan dost kimi çıxa bilmir.